Eşk olsun. Bir daha gözünüz aydın olsun kardeşler. Cavit Bey ve onun hanımını təbrik edirəm bu gözəl gün münasibətilə. Çox gözəl məclisdir, çox gözəl keçir. Çox dəyərli musiqiçilərin müşayiəti ilə eşq olsun sizlərin hər birinə qardaş. Mən belə gördüm ki, Gədəbəydən gəlməyibsiniz. Deyəsən uzaqdan gəlibsiniz. Yəqin ki, bu da xüsusi seçimdir məclisimizə əlavə bir rəng qatmaq üçün. Və bu məclisdə mən çox elimizin, obamızın çox dəyərli bir oğlunu, bizim gözəl şairimiz, böyük şairimiz Sahib Cəmalı gördüm, Sahib müəllimi gördüm. Bundan da xüsusi məmnunluq duyuram müəllim. Azərbaycan od vətənim, od anam. Bir alışam, bir tutuşam, bir yanam. Neçə vaxtı özüm adlı cahanam. Get axotcar, get apaşa, get abəy. Xəritəyə bir ad düşdü Gədəbəy. Bu elə bir addı ki, yağı düşmənlərin qarşısında böyük bir yenilməz qalaya döndü və tarixlər boyu, min illər boyu neçə ki bəşər var, neçə ki cahan var, bu ad öz ucalığı ilə, öz əzəməti ilə, öz böyük şairlərinin tərifləri ilə yaşayacaq. Eşq olsun sizlərə Sahib müəllim və bizim qardaşımızın sifarişi ilə bir gözəl Naxçıvan havası ilə. Balığı deryadan tora ehtiyac. Arzu edirəm hər birinizin ehtiyacı belə saza, sözə olsun, belə gözəl şeirlərə olsun. Və məni də bura sizlərin ehtiyacı gətirib, eşq olsun sizlərə.
odur qoyan bu həyatın təməlin, hər pis işkəncənin, hər pis əməlin, elə bəndə salır dünya gözəlin, qismət edir şilə, kora ehtiyac. Olur mu müəllim belə şeylər? Olur, olur. İnsan xalq olandan əzəl binadan eşq olsun, yaxşını yamana satdı bu dünya. Həqiqətə inanmadı heç zaman, böhtanlar içində batdı bu dünya. Ay Arzu Xalidoğlu, ömürlər ölkələr bölündü, yarı sustu, köytən düşdü zamanın tarı. Kəstirdi, astırdı sənətkarları, özü şirin-şirin yatdı bu dünya. Kimi bağ saldı, barın yemədi. Kimi də yar sevdi, yarın görmədi. Heç kimə heç nəyi təmiz vermədi. Şərbəti zəhərə qatdı bu dünya. Şücayətəm, ömrün yaman çağıdı. Həyat mənə körpəlikdən yağıdı. Duran qurur, bugün yıxıb dağdır. Özü də özünə matdı bu dünya. Gör hansı maqama çatdı bu dünya. Bax, beləcə şirin-şirin yatdı bu dünya. Eşq olsun, Samet mənəlim, eşq olsun. Mənim baş tartıya sipariş vermişlər. Amma biz baş tartıya oxumuşuq. Qoy... Kasetimizdə rəngarəng musiqilər olsun deyə bil. Sizlərin şərəfinə bir Dübeytə havası ilə. Anam sizin şərəfinə, tüm anaların şərəfinə elə anaların haqqında oxuyacaq. Sizin döyüdüyünüz Thank you.
durnam, durnam yara salam söyle. Derdi yüze yeten durnam, durnam yara salam söyle. Mənim o vaxtı Skype yok, Facebook yok, mənim mobil telefon yok. Əlac ona qalışı durnam yara salam söyle. Durnam uçar qatar qatar, ayakları quma batar. Gündüz uçar, gece yatar, durna, yara salam söyle. Eşk olsun. Eşk olsun. Orhan'ın...